Şamaxı rayonunda Şuşanın işğalının 27-ci il dönümü və şəhid Ağadur Sabiroğlu Qəhrəmanovun anım günü keçirilib. Tədbir rayonun Qızmeydan kəndində baş tutub. Tədbir iştirakçıları ilk olaraq Talışnuru kəndində yerləşən şəhidin qəbrini ziyarət edib, məzarı üzərinə güldəstələr düzüblər. Məktəblilər şeir parçası ilə çıxış edib, şəhidə öz ehtiramlarını bildiriblər. Tədbirin rəsmi hissəsi Qızmeydan kənd tam orta məktəbində davam etdirilib. Tədbirdə məktəb kollektivi, ictimaiyyət nümayəndələri, şəhidin ailə üzvləri və döyüş yoldaşları iştirak ediblər. Tədbirdə çıxış edən məktəbin direktoru Nəsim İsmailov, Ali Başkomandan Cənab İlham Əliyevin əmri ilə tez bir zamanda nəinki Şuşa, ümumilikdə tarixi torpaqlarımızın, Qarabağın azad olunacağını bildirdi. Bildirildi ki, yetişməkdə olan nəsillərin düşmənə nifrət hissinin vacibliyi önəmlidir. Daima yaddaşlarımızı yeniləməklə, gələcək hədəflərimizə doğru mətin addımlarla addımlamalıyıq. Bu işləri yalnız hər hansı tədbir və ya anım günündə deyil, mütəmadi olaraq yerinə yetirmək məktəb kollektivinin qarşısında duran əsas hədəflərindən biridir. Bugünkü tədbirimizdə biz Şuşanın işğalını və eyni zamanda şəhidin anım gününü qeyd edərək, şəhidin Talışnur kəndində yerləşən qəbri məktəb kollektiv tərəfindən ziyarət edildi. Eyni zamanda məktəbimizin 3 şəhidi var. Bu şəhidlərin hər vaxt, hər bir zaman kollektiv tərəfindən anım günləri, doğum günləri qeyd edilir və onların ailəsi ilə görüşlər keçirilir. Tədbirlərimizə ailələri, şəhid ailələri dəvət olunur. Mən bu günləri şəhid qardaşım Ağadur Qəhrəmanova yad elədiklərinə görə bütün məktəb kollektivinə təşəkkürümü bildirirəm. Çox yüksək səviyyədə qiymətləndirirəm. Çox sağ olsunlar. Çox razıyam. Sonra şəhid Ağadur Qəhrəmanovun həyatından geniş danışıldı. Erməni işğalçılarının Qarabağda törətdiyi qanlı cinayət Ağaduru da narahat edir. O, könüllülərdən təşkil olunmuş müdafiə batalyonunun üzvü olur. 1994-cü il may ayının 8-də Tərtər bölgəsinə gedən döyüşlər zamanı Bahadur Qəhrəmancasına həlak olaraq şəhidlik zirvəsinə uzanır. Tədbir zamanı şəhidin nümunəvi həyat yolunu əks etdirən fotoslayt təqdim olunub. Tədbirin sonunda şagirdlər şeir səsləndirib, qəhrəmanlıq dastanlarından səhnələr nümayiş etdiriblər. Gedib düşmənləri məğlub edəcəm. Belə tədbirlərin keçirilməsində əsas məqsəd şagirdlərin milli vətənpərvərlik ruhunun tərbiyəsi və kiçik yaşlardan başlayaraq onların vətənə bağlılıq hissini aşılamaqdır. Rəşad Aydın, Hüseyin Qasımov, Dünya TV.